düşünürəm ki, Türkiyənin də həmin iqtisadi birliyə daxil olması ilə bağlı məsələ öz həllini taparsa, onda Azərbaycanın da Avrasiya iqtisadi birliyində üzvlüyü daha çox xeyirli olacaq. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən sizləri salamlayıram. Efirdən mən Şamı Emin sizinləyəm. Bugünkü qonağım isə Azərbaycan Milli İstiqlal Partiyası Ali Məclisinin sədri Rəşad Bayramovdur. Rəşad bəy, xoş gördük sizi. Xoş gördük. Rəşad bəy, son günlər Azərbaycanın Avrasiya İqtisadi İttifaqına üzv olması məsələsi yenidən ortaya atılıb, ciddi müzakirələr getməkdədir. Həm Rusiyalı ekspertlər, həm Azərbaycandan olan ekspertlər bu məsələləri müzakirə edirlər. Hətta Türkiyəni də bu ittifakda görmək istəyən Rusiyalı ekspertlər var. Hətta deyərdim ki, Azərbaycanın siyasiləri də bəziləri bu məsələnin doğru olmasını hesab edir ki, Azərbaycan eyni zamanda Türkiyə Avrasiya İqtisadi İttifaqında olsa daha region üçün perspektivli olar. Sizcə Azərbaycanın Avrasiya İqtisadi İttifaqında olması doğru olardı mı? Avrasiya İqtisadi İttifaqında Azərbaycanın təmsil olunması ilə bağlı məsələ uzun illərdir ki, zaman-zaman bilirsiniz ki, gündəmə gətirilir. Və bir neçə il bundan qabaq Türkiyənin də müşahidəsi qismində də olsa həmin ittifaqı üzvülük məsələsi bir müzakirəyə çevrilmişdi əslində. Sonradan bu müzakirələrə dayandırıldı. Avrasiya İqtisadi İttifaqı adından da göründüyü kimi ölkələrin bir-biri ilə iqtisadi əlaqələrini tənzimləyən bir qurumdur üzv ölkələrin. Və xüsusilə də keçmiş post-sovet ölkələrini özündə birləşdirən bir qurumdur. Təbii ki, quruma üzvlüyün həm müsbət, həm də mənfi tərəfləri var. Müsbət tərəf ondan ibarətdir ki, bilirsiniz ki, kömürlük sadələşdirilmələri öz əksini tapır ittifaq üzvləri dövlətləri arasında. Bu da xüsusilə indiki bir məqamda Zəngəzur dəhlizinin açılması perspektivini nəzərə alaraq və Ermənistan tərəfdən orada kömürlük postağının qurulmaq istəməsini nəzərə alaraq Avrasiya İqtisadi İttifaqında təmsilçilik Azərbaycana müəyyən dividendlər gətirəcək. Amma təbii ki, qurumda təmsilçilik həm də ölkələrin təkbaşına iqtisadi maraqlarını qorumağa da imkan verilir. Ona görə də bununla bağlı çox ciddi şəkildə araşdırılma aparılmalıdır. Nə dərəcədə xeyri olacağı, nə dərəcədə ziyanlı olacağı ilə bağlı bütün faktlar tərəzinin gözlərinə qoyulmalıdır və ağırlıq hansı olacaqsa o addım atılmalıdır. Amma mən düşünürəm ki, Türkiyənin də həmin iqtisadi birliyə daxil olması ilə bağlı məsələ öz həllini taparsa, onda Azərbaycanın da Avrasiya İqtisadi Birliyində üzvlüyü daha çox xeyirli olacaq. Çünki faktiki olaraq o zaman həmin qurumda söz sahibi ölkələri Türk dövlətləri olacaqlar. Yəni, bugünə qədər əgər həmin qurum faktiki olaraq Rusiyanın patronajlığı altında fəaliyyət göstərirdisə, Türkiyə kimi böyük iqtisadiyyata malik və regionun ölkələri ilə sıx əlaqələr olan, o cümlədən də Türk dövlətləri ilə daha çox əlaqələrə malik bir ölkənin təmsilçiliyi ilə Avrasiya İqtisadi İttifaqı həm inkişafı daha da sürətlənəcək. Eyni zamanda, yenə deyirəm, həmin qurumun Rusiyanın əhatə dairəsindən çıxarılmasına bir növ təkan verəcək. Bu baxımdan düşünürəm ki, Türkiyə ilə birgə quruma üzvülük Azərbaycana ancaq xeyir gətirir. Ola bilər ki, Türkiyə bu quruma üzv olmasın. Bilirsiniz ki, Türkiyə daha çox qərb yönlü ölkədir. Həmişə qərbə inteqrasiyada maraqlıdır, NATO-nun da üzvüdür. Avrasiya İqtisadi İttifaqına üzv olmayacaq halda Azərbaycanın tək bu ittifaqa üzv olması bizim üçün hansı mənfi fəsadlar ola bilər? Tək üzv olması ilə bağlı mən dedim, tək üzv olmasının mənfi tərəfləri var. Bu da birbaşa, yenə də deyirəm, ölkənin müstəqil iqtisadi fəaliyyət həyata keçirməsinin qarşısını ala bilər. Başa düşürsünüzmü? Yəni, bu günləri tutaq ki, Azərbaycanın özünün kömür siyasəti var.
Avrasiya İqtisadi Birliyində üzvülük həmin kömür siyasətində yenidən baxılmanı etiqa edəcək. Bundan başqa yenə deyirəm, baxın, qurum uzun müddət ki fəaliyyət göstərir. Qurumun təsisçiləri və üzv dövlətləri uzun müddətdir ki bir-biri ilə müəyyən həmin təşkilat daxilində iqtisadi əlaqələr qurublar və inkişaf etdiriblər, qarşılıqlı iki tərəfli müqavilələr var və s. var. Azərbaycanda hələ ki bu müqavilələr yoxdur. Bizim həmin ölkələrin hər biri ilə düzdür iqtisadi əlaqələrimiz mövcuddur Ermənistan çıxmaq şərti ilə. Amma qurum daxilində, yəni qurumun ehtiva elədiyi şəkildə öz nizamnaməsi əsasında iqtisadi əlaqələr hələ ki yoxdur. O baxımdan da Azərbaycan üçün müəyyən çətinliklər yarada bilər. Ona görə də qeyd edirəm ki, bununla bağlı xüsusi olaraq araşdırma aparılmalıdır. Yəni müsbət məqamlar və mənfi məqamlar hamısı toplanmalıdır və nəticə etibarilə Azərbaycanın xeyrinə nə olacaqsa ondan bağlı qərar verilməlidir. Sizcə Türkiyə bu quruma üzv olmaqda maraqlıdır Məşət bəy? Bilirsiniz, Türkiyənin üzvlüyü ilə bağlı məsələ, yenə deyirəm, Türkiyə düzdür, qeyd elədiyimiz kimi NATO üzvüdür və Avropa istiqamətində daha çox fokuslaşmış bir ölkədir. Amma eyni zamanda Türkiyə həm də Türk Dövlətlər Birliyinin üzvüdür. Türkiyə Azərbaycanla sıx əlaqələrə malik bir ölkədir. Və bu günləri Türkiyə Rusiya ilə olduqca sıx iqtisadi münasibətlərdə olan bir ölkədir. Bu baxımdan düşünmürəm ki, Türkiyənin də Avrasiya İqtisadi Birliyində təmsilçiliyi onun Avropa istiqamətində, fəaliyyətində və yaxud da NATO üzvü kimi fəaliyyətində hər hansı bir maneçilik törətsin. Yəni deyirəm, bu iqtisadi bir qurumdur və iqtisadi qurumda da sırf ölkələrin iqtisadi maraqları əsas götürülür. Ancaq bəzi insanlar da Azərbaycanın bu quruma üzv olmasını sanki Sovet Üsul İdarəsinin geri qayıtması kimi qəbul edirlər ki, bununla Azərbaycan işğal olunacaq. Həm siyasi, həm iqtisadi baxımdan tam Rusiyanın nəzarətinə keçəcək. Bir müstəqilliyimiz formal olacaq. Yəni bu cür qeyd edənlər var sosial şəbəkələrdə. Bu fikirlərlə düşünmürəm, razı deyiləm o fikirlərlə. Çünki baxın, birincisi Azərbaycanın yenidən Rusiya tərəfindən işğalı mümkün olmayan bir şeydir. Azərbaycanın bundan sonra müstəqilliyini hər hansı bir dövlət tərəfindən əlindən alınması mümkün olmayan bir şeydir. İkinci bir tərəfdən, Azərbaycan onsuz da müstəqil dövlətlər birliyinin üzvüdür. Əgər Avrasiya İqtisadi İttifaqı keçmiş SSR-nin bərpası kimi görsənirsə, onun daha geniş formada və daha geniş spektrdə təmsilçiliyi elə müstəqil dövlətlər birliyində var. Yəni, əgər söhbət ölkələrin bu və ya digər hüquqlarından imtinadan gedirsə, Rusiya tərəfindən həmin ölkələrin müstəqilliyin əlindən alınmasından gedirsə, bu indiyə qədər elə müstəqil dövlətlər birliyinin tərkibində baş verə bilər. Yəni, bu baş vermir və mümkün də deyil. Bundan sonra düzdür, mən insanlarımızda başa düşürəm, ayrı-ayrı bundan bağlı narazılığını ifadə edən zümrənin fikirlərinə də hörmətlə yanaşıram. Çünki bu, necə deyərlər, dövrü keçən insanlarda müəyyən xof var ki, yenə də belə ola bilər. Düşünmürəm, yəni Azərbaycanın müstəqilliyinin bundan sonra hər hansı bir ölkə tərəfindən əlindən alınması mümkün olmayan bir şeydir. Amma yenə qeyd edirəm, təbii ki, Azərbaycanın müstəqil iqtisadi siyasətinə müəyyən mənfi təsirlər göstərə biləcək, onunla bağlı da yenə deyirəm, quruma üzv olanda qəbul olunan sənədlərin Azərbaycan xeyrinə hansılar varsa onlara imzalanması ilə quruma üzv olmaq olar. Yəni maksimum şəkildə çalışmaq lazımdır ki, ölkəmizin iqtisadi maraqlarına, milli maraqlarına, dövlət maraqlarına ziyan verə biləcək hər hansı bir arqumentdən qaçınılsın. Buna nail olacaqsa, o zaman həmin qurumda üzvlük də Azərbaycana hər hansı bir ziyan gətirməyəcək. Rəşad bəy, yəqin izləmişsiniz. Ermənistanın baş naziri Nikol Paşinyan bu barədə bir açıqlama verib ki, Azərbaycanın Avrasiya İqtisadi İttifaqına üzv olmasına Ermənistan heç bir etiraz etməyəcək. Hesab etmək olarmı ki, bu Rusiya prezidenti
Putin'in təşəbbüsüyle verilen bir açıklamadır ki, həm Ermənistan, həm Azərbaycanın bu ittifakta bir yerdə olmasına narazılıq olmadığı bəyan olunsun. Bilirsiniz nəzərdə, aslında Paşinyanın nə deməsindən asılı olmayaraq, əgər üz dövlətlərin ilk olaraq Azərbaycanın orada təmsil olmaq istəməsi halı baş verirsə, Azərbaycan orada təmsil olunacaq. Yəni Ermənistan Avrasiya İqtisadi Birliyində elə bir gücə malik ölkə deyilsə, kiminsə ora qəbulunun qarşısını almaq üçün əlində ciddi rıçaqlar olsun. İkinci bir tərəfdən, ilk olaraq bununla bağlı təşəbbüs bilirsiniz ki, Nursultan Nazarbayevdən gəlmişdi. Bəli. Və Nursultan Nazarbayev də aktiv şəkildə bu günləri Türk dövlətlərinin inteqrasiyası, Türk Birliyi, Türk Dövlətləri Təşkilatı və s.-nin əsas müəlliflərindən hesab olunur. Və onun Azərbaycan Avrasiya İqtisadi Birliyində görmə istəməsində də məqsəd ondan ibarət idi ki, qurum daha çox Türk dövlətini bir-biri ilə birləşdirə bilsin və Türk dövlətlərinin bir-biri ilə iqtisadi fəaliyyətini asanlaşdırsın. Yenə deyirəm, sadələşmiş kömürlük məsələsi burada çox önəmli rollardan biri oynayır. Amma ikinci bir tərəfdən Rusiyanın istəməsi, Rusiyanın sifarişi və s. məsələlər də bunlar da mümkün olan şeylərdir. Əgər Paşinyan Putin istəyir deyənə Azərbaycanın həmin quruma üzvlüyünə etiraz etməyəcəyi deyirsə, bu Rusiyanın Ermənistan arasında olan məsələ olmalı. Yəni, özləri bilər kim istəyir, kim istəmir. Yenə deyirəm, burada bilirsiniz məqsəd nədir? Məqsəd ondan ibarətdir ki, Azərbaycan Avrasiya İqtisadi Birliyinə üzv olmayanda arqumentləri nədən ibarət idi? Əsas arqument ondan ibarət idi ki, bizim Ermənistanla konflikt var və konflikti olan ölkənin arasında əlaqələr yoxdur, hansı iqtisadi münasibətlərdən söhbət gedə bilər, hansı vahid kömürük ittifaqından söhbət gedə bilər. Bu günləri əgər münasibətlər normallaşacaqsa, əgər kommunikasiyalar açılacaqsa, əgər Ermənistan Azərbaycana qarşı ərazi iddialarından imtina eləyəcəksə, yəni bu arqumentlərin hələ ki heç biri götürülməyib. Başa düşürsünüzmü? Müharibə baş verib, torpaqlarımızın böyük hissəsi işğaldan azad olunub, amma münaqişə qalmaqda davam eləyir. Ermənistan hələ də Azərbaycan ərazi bütövlüyünü tanımayıb. Hələ də Azərbaycan və Ermənistan arasında sərhədlərin delimitasiya demarkasiyası baş verməyib. Hələ də sülh sazişi imzalanmayıb. Yəni Azərbaycan quruma üzv olmaqdan imtina eləyəndə irəli sürdüyü arqumentlərin böyük əksəriyyəti hələ də qalmaqda davam eləyir. Ona görə də Azərbaycan Avrasiya İqtisadi Birliyinə üzvlüyü əgər Rusiya bu qədər lazımdırsa, onda Rusiya zəhmət çəkir. Həmin bu gün apardığı vasitəçilik missiyasından istifadə eləyərək Paşinyanın üç tərəfli bəyanatla üzərinə götürdüyü öhdəliklərin icrasını təmin etməlidir. Bunlar təmin olunacaqsa, Azərbaycan çox rahat şəkildə Avrasiya İqtisadi İttifaqında da, digər qurumlarda da təmsil oluna bilər. Siz də qeyd etdiniz ki, hələ də Azərbaycanın ərazi bütövlüyünü Ermənistan tanımır. Elə yer gəlmişkən bu günlərdə Qarabağın qondarma lideri Arayik Artunyanın belə bir açıqlaması var ki, Artsaq xalqı və hakimiyyəti Azərbaycan daxilində hər hansı statusu tanımayacaq. Bilirsiniz ki, bu açıqlamanı Paşinyanın açıqlamasına, bəyanatına səsən vermişdi. Paşinyan isə Qarabağ məsələsini Azərbaycanın konstitusiyası çərçivəsində həll oluna bilər söyləmişdi. Eyni zamanda Ermənistan müxalifətinin lideri hesab olunan Köçəryanın da bir açıqlaması var ki, delimitasiya prosesləri dayandırılmalıdır, yoxsa bu problem 30 illik problem bir dəfəlik həll olunacaq. Ermənistan daxilində Qarabağda bu fikirləri səsləndirdiyi halda Paşinyan bu prosesləri sülhə doğru yürüdə biləcəkmi? Paşinyan addım-addım məsələlərə yanaşır. Paşinyan bu günləri çox istərdi ki, bu gün Ermənistanın Qarabağ adlı bir problemi olmaz. Paşinyan yaxşı başa düşür ki, Qarabağ problemi Ermənistanı həm inkişafdan saxlayır, həm geniş əlaqələrdən saxlayır.
və Ermənistan özünün iqtisadi dirçəlişindən saxlayır. Yəni nə qədər bu problem varsa, bu deməkdir ki, Ermənistan blokadada qalmaqda davam eləyəcək. Bu günləri Paşinyan çox istəyir, amma Paşinyan birdən-birə bunların hamısının üstündən xətt çəkib Azərbaycanla sülh sazişi imzalaması Paşinyanın özünü intihar etməsi kimi bir şey olar. Və Paşinyanın əvvəlki dövrlərdəki hakimiyyətin apardığı danışıqlara stat gətirərək məsələnin BMT Təhlükəsizlik Şurası səviyyəsində yenidən qaytarılması və s. məsələləri sadalaması da özünü sığortalama cəhdindən irəli gəlir. Paşinyan erməni cəmiyyətini başa salmaq istəyir və ona hazırlamaq istəyir ki, kimin nə deməsindən asılı olmayaraq, 30 illik müddətdə danışıqların heç bir mərhələsində Dağlıq Qarabağın ayrıca bir qurum kimi təmsilçiliyi ilə bağlı heç vaxt məsələ müzakirə olunmayıb və məsələ heç vaxt gündəmdə də olmayıb. Paşinyan ona istinad edir ki, bəli, Azərbaycan Respublikasının konstitusiyasına əsasən Azərbaycanın bu və ya digər hissəsində, hər hansı bir ərazisində ayrıca referendum keçirilə bilməz, hansını ki, ermənilər çox istəyirdi Qarabağda ayrıca referendum keçirilsin. Azərbaycan konstitusiyasına görə referendum olacaqsa da belə, bu bütün Azərbaycan ərazisində keçiriləcək referendum olmalıdır. Belə olan halda da nəticələri məlumdur. O baxımdan Araikin bəyanatı faktiki olaraq Paşinyana cavab idi və eyni zamanda da 30 illik işğal siyasətindən sonra Araikdən də başqa bir bəyanat da gözləmək özü mümkün deyil. Yəni, Araik çıxıb nə deməli idi? Deməli idi ki, Paşinyan haqlıdır, biz hər hansı bir burada status almayacaq və nəticə etibarilə Azərbaycanın tərkibində, Azərbaycanın tərkib hissəsi olaraq yaşamağa davam eləməliyik. Bu bəyanatı Araikin verməsini hər halda gözləmək sadəlövlük olardı. İstəyir Paşinyan, istəyir Araik Arutunyan, istəyir Köçəryan, bu və digər bəyanat verəndə faktiki olaraq əgər həmin bəyanatların bir hissəsi beynəlxalq tribuna üçündürsə, digər vacib olan hissəsi də daxili auditoriyaya hesablanır. Bu günləri həm Köçəryanın bəyanatı, həm Araik Arutunyanın bəyanatı faktiki olaraq daxili auditoriyaya hesablanır. O ki, qaldı Köçəryanın 30 illik münaqişənin birdən-birə həll olunması ilə bağlı məsələ. Orada biraz fərqli deyib Köçəryan. Köçəryan deyir ki, bugünkü Ermənistanın bu qədər zəif durumunda, yəni əlləri zəif olduğu bir şəraitdə sərhədlərin delimitasiyası və demarkasiyasına getmək düzgün deyil, çünki Azərbaycan üstün mövqedə olacaq və bu da o demək olacaq ki, 30 il ərzində olan münaqişə sərhədlərin delimitasiyası və demarkasiyası ilə başa çatacaq. Əslində, müəyyən mənada Köçəryan dediklərində haqlıdır. Çünki söhbət nədən gedir? Baxın, əgər qarşıda bir hədəf varsa və Azərbaycanın tələbi sülh sazişinin imzalanmasıdırsa, bu sülh sazişinə gedən yol sərhədlərin delimitasiya və demarkasiyasından onun ardınca, yəni bu sərhədlərin delimitasiya demarkasiyası nə deməkdir? Hər iki ölkənin sərhədləri müəyyənləşdirildi. Sərhədlər müəyyənləşdirilibsə, ardınca atılan addım nədən ibarətdir? İki ölkənin bir-birinin ərazi bütövlüyünü tanınması. Ərazi bütövlüyü də tanınırsa, bunun ardınca artıq sülh sazişi gəlir. Və bu günləri Köçəryanın narahatçılığı ondan ibarətdir ki, sərhədlərin müəyyənləşməsinin ardınca ölkələrin bir-birinin ərazi bütövlüyünü tanımağı halı baş verəcəksə, artıq münaqişə tamamilə bitmiş olacaq, sülh sazişi imzalanmış olacaq və belə bir şəraitdə də bu Ermənistanın faktiki olaraq inkişafına yatırıb çıxaracaq. Başa düşürsünüzmü? Ermənistanın inkişafına yatırıb çıxaracaqsa, bu kimin qazancı olacaq? Ən çox Ermənistan xalqının və bugünkü Ermənistan hakimiyyətinin, yəni Paşinyanın mövqələrinin möhkəmləndirilməsinə xidmət edəcək. Və faktiki olaraq bundan sonraki mərhələdə Köçəryanın da, Sarkisyanın da, bu günləri Paşinyana müxalifət olan digər müxalifət təmsilçilərinin də söz demək haqqı, təsir imkanları, təsir rikatları əllərindən alınmış olacaq. Amma burada əslində biz başqa bir məqama xüsusi diqqət yetirməliyik. Bu ondan ibarətdir ki, Köçəryan birbaşa Putinin adamıdır və birbaşa
Rusiyanın təmsilçisidir faktik olarak orada. Ve bu günləri Köçəryan bu veya digər bəyanat verirsə, o bir mənalı şəkildə Rusiya ilə razılaşdırılmış bəyanatdır. Rusiya ilə razılaşdırılmış. Yəni, özür istəyən prosesin bitmədiyini istəyən tərəfdir. Təbii ki, bitmədiyini istəyən tərəfdir. Burada baxın, əslində belə baxanda güya Rusiya tələb edir ki, sərhədlərin delimitasiyası və demarkasiyası aparılmalıdır. Hətta xəritələr də təqdim edir ki, arxivimizdə falan filan xəritələr var, neçənci illərin xəritələri var. Amma eyni zamanda birbaşa onun nəzarətində olan Köçəryan da bu günləri delimitasiya və demarkasiyanın aparılmasına qarşı çıxır. Bu o deməkdir ki, Rusiya iki başlı oyun oynayır. Bir tərəfdən Azərbaycanla yaxşı olmaq üçün güya ki, üç tərəfli bəyanatda əks olunan sərhədlərin müəyyənləşdirilməsində tərəfdar olduğunu bildirir. İkinci bir tərəfdən Ermənistandakı nümayəndələri vasitəsilə prosesi tormozlamağa çalışır. Ona görə də Azərbaycan, baxın, ayın 28-də yenidən Rusiyada qeyri-rəsmi görüş. Bəli, MDB dövlət başçıları. Bu baxımdan bilirsiniz necədir? Bəzi ekspertlər və siyasilərimiz deyir ki, hər dəfə Rusiyanın vasitəçiliyi ilə görüşlərə çox da ümid bağlamaq lazım deyil və s. və ilaxır. Bunun bir tərəfində həqiqət payı varsa da, digər tərəfdə əsas başqa məqam da var. O məqam ondan ibarətdir ki, qeyri-rəsmi görüşlər olsun, rəsmi görüşlər olsun, nə olur olsun və harada keçirilməyindən asılı olmayaraq. Azərbaycan və Ermənistan rəhbərlərinin bir-biri ilə fərdi təmasları yaranır. Bu fərdi təmaslar sonrakı mərhələdə hər hansı bir üçüncü tərəfin patronajlığı olmadan iki tərəfli danışıqlar aparmağa imkan verir. O baxımdan da bu günləri nə qədər çox belə görüşlər keçiriləcəksə, nə qədər çox kontaktlar, əlaqələr yaranacaqsa, həm Rusiyan oyundan kənar vəziyyətdə qalmasına imkan vermiş olacaq. Həm də hər hansı bir başqa regionda marağı olan digər qüvvənin. Yəni deyirəm, məsələ Azərbaycanla Ermənistan arasında olan məsələdir və bu iki dövlət də özü məsələnin həlli istiqamətində konkret addımlar atmalıdır. Burada Köçəryanın nə deməyindən asılı olmayaraq, Arutyunyanın nə deməyindən asılı olmayaraq, əsas söz sahibi Azərbaycan rəhbərliyi və Ermənistanın mövcud hakimiyyətidir. Əgər Ermənistanla Azərbaycan arasında sülh sazişinin imzalanması prosesində nail olunsa, ondan sonra Arayikin orada nə deməsindən asılı olmayaraq, biz bir günün içərisində antiterror əməliyyatı keçirməklə oradakı o separatçı rejimi tamamilə tarixin arxivinə gömə bilər. Rəşad bəy, bayaq Köçəryanın açıqlamasına istinadən qeyd etdiniz ki, Rusiya prosesi tormozlamağa çalışır. Bu halda Ermənistan, Azərbaycan özləri birbaşa o sülh müqaviləsini izləyə bilərmi? Bilirsiniz ki, regionda əsas güc sahibi Rusiyadır. Qarabağda da sülh məramları yerləşdirilib. Bilirsiniz nədir? Əslində, baxın, biz təbii ki, bugün sülh sazişinin imzalanmasını gözləmirik. Sülh sazişi çox ağır proseslərdir və xüsusən də münaqişə, 3 günün, 5 günün münaqişəsi deyil ki, bir gün içərisində onu oturub sülh sazişi imzalayasan onunla bağlı. 30 illik bir münaqişədir. Hər iki tərəfdən çoxlu sayda şəhidlər verilib, çoxlu sayda qazilər var, çoxlu sayda əlil olmuş insanlar var. Yəni, birdən-birə oturub sülh sazişinin imzalanması mümkün olmayan bir şeydir. Bunu addım-addım eləmək lazımdır və ilk addım da sərhədlərin delimitasiya, demarkasiyası və nəqliyyat əlaqələrinin açılmasından keçir. Təbii ki, Rusiya maraqlı deyil. Yəni, baxın da, iki bir-biri ilə düşmən tərəf var deyənə Rusiya bugün regionda var. Yenə sual çıxır ortaya, Rusiya maraqlı olmadığı halda, bu halda bu cür düşmən dövlətləri eyni Avrasiya İqtisadi İttifaqında bir yerdə olması nə dərəcədə doğru olur? Rusiya bilirsiniz nə istəyir? Rusiya istəyir ki, dövlətlərin arasındakı münaqişələrdən asılı olmayaraq, dövlətlərin bir-biri ilə münasibətlərindən asılı olmayaraq, hamı bir yerdə olsun, iqtisadi maraqlar üstünlük təşkil eləsin.
və münaqişə dondurulmuş şəkildə qalsın. Yəni, baxın, sənədlərin delimitasiya demarkasiyası da Rusiya nə təklif edir? Rusiya deyir ki, xüsusi komissiya yaradılsın və Rusiya orada təmsil olunsun həmin komissiyada və əlində olan xəritələrlə Ermənistan və Azərbaycan tərəfinin iştirakı ilə sərhədlərin delimitasiya və demarkasiyası keçirilsin. Bu o deməkdir ki, və dalınca da deyir ki, bunun üçün əlavə sülh məramlı kontingentə ehtiyac var sərhəddə. Bu o deməkdir, Rusiya deyir ki, mən gəlim ora, illərlə sərhədlərin müəyyənləşdirilməsi prosesini həyata keçirdək və bu müddət ərzində hər iki ölkəyə təhsil imkanlarım əlimdə qalsın, sabah hansı ölkə cızığından çıxacaqsa, sərhəddə yeni gərginlik yaradım, münaqişə yenidən qızışsın və həll olunmamış qalsın. Rusiyanın marağında olan məsələ bu günləri sərhədlərin delimitasiya demarkasiyası prosesi olsun, digər məsələlər olsun, nə olur olsun, Rusiyanın regionda qalması şərti ilə olsundur. Amma onu da başa düşür ki, sülh müqaviləsi imzalanacağı halda onun regionda qalması böyük sual altında olacaq. Çünki söhbət burada heç inandırım sizi sülh məramlı kontingentdən də getmir. Əgər Rusiya Ermənistandan arxayın olsaydı, orada özünə uyğun hakimiyyət olmuş olsaydı və bilsəydi ki, Ermənistan ərazisində olan Rusiya hərbi bazaları ömürlük orada qalacaq, o Qarabağ problemində bu dərəcədə də maraqlı olmayacaqdı və sülh məramlı kontingentin də orada uzun müddət qalmasında maraqlı olmayacaqdı. Rusiyanın qorxduğu odur ki, münaqişənin həllindən sonra Paşinyan Avropanın, Amerikanın təzyiqi ilə Rus qoşunlarının artıq Ermənistan ərazisindən çıxarılması ilə bağlı mövqeyə sərgiləmiş olar. O zaman bu o anlama gələcək ki, əgər sülhməramlı kontingent də dırnaq arasında da olsa, regionda yoxdursa, demək Rusiyanın regionda ümumiyyətlə hərbi kontingent olmayacaq. Rusiyanın narahatçılığı bundan qaynaqlanır. Sizin sözlərinizə istinad etsək, əslində o sosial şəbəkədə Rusiyanın Avrasiya İqtisadi İttifaqına Azərbaycanı da daxil etməklə bu niyyəti doğrudan da elə Rusiyanın işğal niyyəti kimi başa düşülməlidir. Çünki Rusiya həm problem həll etmək istəmir, eyni zamanda bu dövlətləri özünün əsas rəhbəri olduğu bir qurumda görmək istəyir. Yəni, baxın, Azərbaycan Avrasiya İqtisadi Birliyində üzv olsa, Rusiyanın Azərbaycana hansı əlavə təzyiq imkanları yaranır ki? Elə hazırdakı əlindəki təzyiq imkanıdır. 4 rayondakı özünün sülhməramlı kontingentini yerləşdirib, bundan böyük təzyiq aləti. Yox, sülhməramlı, Azərbaycanda indi var da o təzyiq imkanı. Sülhməramlılar onsuz da buradadır və o təzyiq imkanları da var. Nə qədər ki, buradadırlar, Azərbaycanın təzyiq imkanları var. Söhbət Azərbaycanın Avrasiya İqtisadi Birliyindən, üzvlüyündən gedir. Bu əlavə hansı təzyiq imkanları verir? Söhbət bilsiz nədən gedir? Rusiya Azərbaycana və yaxud da Ermənistana təzyiq göstərmək üçün bu ölkələrin bu və ya digər qurumda təmsilçiliyi belə bir əhəmiyyət daşımır. Rusiyanın əlində qeyd elədiyimiz kimi Azərbaycana kifayət qədər təhsil imkanları var. Elə təkcə Rusiyanın 5-ci kolonunun Azərbaycandakı mövcudluğu Rusiya Azərbaycana təzyiq eləməyə və istənilən vaxt təhsil göstərməyə, imkan verəcək. Yenə deyirəm, baxın, burada mən əvvəldən niyə dedim? Dedim ki, nail olmaq lazımdır, ona nail olmaq lazımdır ki, Azərbaycan və Türkiyənin Avrasiya İqtisadi Birliyində birgə təmsilçiliyinə nail olunsun. Türkiyənin qurumda təmsilçiliyi, Azərbaycanın qurumda təmsilçiliyi, Türk dövlətlərinin, orada hazırki Türk dövlətlərinin mövcudluğu, qurumu faktiki olaraq Rusiyanın patronajlığından çıxarmaq imkanı. Yəni, Türkiyə olmazsa konkret ola girməyə gəlməz. Türkiyə olacaqsa, yenə dedim, Türkiyə olmayacaqsa çox böyük suallar var və Azərbaycan bunun mənfi və müsbət cəhətlərini oturub bir-bir analiz eləməlidir. Və əgər mənfi məqamlar varsa, ölkənin, mən hələ ümumi müstəqilliyindən getmirəm, iqtisadi təhlükəsizliyinə təhdidlər varsa, ölkənin bu və ya digər maraqlarına təhdidlər varsa, təbii ki, həmin sənədlərin imzalanmasından söhbət belə gedə bilməz. Çox sağ olun, Rəşad bəy, təşəkkür edirəm. Təşəkkür edirəm, çox sağ olun.